Ey mən ölümlü hədələyən oğlan, sən mən öldürməklə adi bir adam aradan götürəcəksən. Ancaq mənim yerimə minlərlə oğullar yetəcək ki, onlar daha mərd dövlətimizi daha irəli aparacaq, millətimizi daha ucalaq edəcək və sən heç kimsən. Millət vəkili Tahir Kərimli ölümlə təhdid edildiyini bildirərək sosial şəbəkələrdə qeyri-adi çıxışını paylaşıb. Millət vəkili əlində oyuncaq dinozavr tutaraq pafoslu çıxışıyla onu təhdid edənlərə mesaj verib. Qeyd edək ki, Tahir Kərimlinin bu çıxışı sosial şəbəkələrin Azərbaycan segmentində gülüş hədəfinə çevrilib. Doğrudan da bilinmir ki, Kərimli bu çıxışı ilə nə demək istəyir. Bəlkə doğrudan da o Azərbaycan vətəndaşlarını belə bir çətin sosial-iqtisadi vəziyyətdə güldürmək istəyib. Kim bilir? Ey mən ölümlü hədələyən oğlan, sən mən öldürməklə adi bir adam aradan götürəcəksən. Ancaq mənim yerimə minlərlə oğullar yetəcək ki, onlar daha mərd dövlətimizi daha irəli aparacaq, millətimizi daha ucalaq edəcək və sən heç kimsən. Mən təkcə 10 milyon deyiləm. Mən keçmişdə qüdrətli dövlətlər qurmuş və gələcəkdə də qüdrətli dövlətlər quracaq. Uzun 50 milyonluq böyük bir millətin nümayəndəsiyəm. Mən milyar canlı, imanlı İslamın nümayəndəsiyəm. Çox keflidir. Bu nə? Bir hoyla vurub. Mən zənzəzvan kimi düd yeri böyük itlərdən 300 milyonluq türkünün nəvəsiyəm. Mən savalanam, mən səhəndəm, mən qafqazam, mən elrusam. Mən gözəl Azərbaycanam, mən dərbəndəm, mən İravalam, Təbrizəm mən, Urmuyam mən, Ərdəbiləm, Bakıyam mən, Şabaxıyam, Gəncəyəm, Lənkəralam mən. Sən mən götürməklə nə yazıb, nə yiyəcəksən? Bir hoylə vurub. Mənim millətim yenə geri göyü titirəcək. Yatmış vulkandı bir gün püskürəcək. Dünya öz izin qoyacaqdır. Nə olan şeydir bir ömür? Heç bir əsir də bəs deyil. Mənim tarixlərdə izim var. Minilliklərdə, yüzilliklərdə izim var. Sən hər yerdə mənim ayaq izimi görərsən, əl izimi görərsən. Mən yenidən birləşəcəm, milli gücü bərpa edəcəm, təhsil elm öyrənəcəm, dünya layiq böyük bir xalq olacam. Varam, içimdə potensial var, bu olacaqdır. Gözəl Azərbaycan daim yaşayacaqdır. Bizlər isə gəldi gedərik. Bizim missiyamız o qeyrəti, babalarımızdan bizə gələn qeyrəti övladlarımıza keçirməkdir. Və övladlarımıza da yaxşıları keçirmək istəyirik. Gücümüz çatan qədər. Eşq olsun Azərbaycan millətinə, ulu millətimə, gələcəyə öz damğasını qoyacaq böyük millətimə. Yezdəyə təbrik elə, əmin sənə bir beş. Necə? Əntiqa plan cızmışdın, o da getdi. Necə plan yezdə?